qazın qiymətinin həddən artıq yüksək olmasından çox narahatam. Həmişə də bunu deyirəm ki, çünki rayonlarda filan da bizim əhalidə mən görürəm də həyat evlərində də rayonda da demək olar ki, amma o cür evlərdə yaşayır. Ayda 300-400 manata yaxın deməli qaz pulu verməlisən evi isitmək üçün. Bu isə normal əmək haqqı alan hər hansı rayonda yaşayan insanların gücü daxilindədir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Yazıçılar Birliyinin sədr müavini, yazıçı jurnalist, 525-ci qəzetin baş redaktoru Rəşad Məciddir. Rəşad müəllim, xoş gördük sizi. Salam, xoş gördük. Təşəkkür edirəm. Rəşad müəllim, bir neçə gün öncə, yəqin ki, məlumatınız var, Vüsalə Abdullayeva adlı xanım, hansı ki, o qeyd edir ki, Yazıçılar Birliyinin mətbuat xidmətində 10 il könüllü olaraq çalışıb. O, sizin və Yazıçılar Birliyinin haqqında bir sıra ittihamlar səsləndirdi. Belə ki, sizin haqqınızda eyni zamanda Yazıçılar Birliyində çalışan digər əməkdaşların haqqında üzüstüyə müfadəmə görə əxlaqsızlıq bu cür fikirlər qeyd etdi ki, ona qarşı hansısa sataşma olub belə. Bu fikirlərlə bağlı nə deyə bilərsiniz? Bu ittihamlar nə dərəcədə əsası var mı, yoxdur mu? Mənə dedilər, o videonda bəzi hissələrinə baxdım və mən çox məyus oldum. Birincisi, o videonun məğzi ilə və onun təqdim olunma forması və başlığı arasında çox böyük ciddiyyət var idi. İkincisi, özünü bir ciddi media qurumu deyən Kanal 13, hər halda ona müraciət edən, müsahibə vermək istəyən bir adamın davranışı, onun nitqindəki təzadlı məqamlardan təxmin edə bilərdi ki, bunun dedikləri nə dərəcə həqiqətdir. İndi bu məsələlər barədə mən fikrimi də deyərəm yenə. Amma biz dünən Yazıçılar Birliyinin katibliyində bu məsələ müzakirə olundu. Rəsmi münasibət də var. Mən sizə onu oxuyum birinci. Ondan sonra bu ətrafda danışarıq. Azərbaycan Yazıçılar Birliyi Kanal 13 TV-də Vüsalə Abdullayevadan götürülmüş müsahibə ilə bağlı video materiala münasibət olaraq bildirir ki, Kanal 13 internet televiziyasında özünü Vüsalə Abdullayeva kimi təqdim edən xanım Azərbaycan Yazıçılar Birliyi, birliyin rəhbərliyi haqqında həqiqətə uyğun olmayan ifadələr işlədi. Həqiqətdən uzaq olan bu müsahibəni internetdə canlı yayım açaraq təqdim edən Kanal 13-ün faktı dəqiqləşdirə bilməməsi anlaşılmazlıq yaradır və böyük təəssüf hissi doğurur. Bildiririk ki, özünü 2016-cı ildən 2016-cı ilə qədər Azərbaycan Yazıçılar Birliyinin mətbuat xidmətinin əməkdaşı kimi təqdim edən bu xanım, 34-cü ildən, yəni Yazıçılar Birliyi yaranandan indiyənə qədər bir gün belə bu qurumda çalışmayıb. Nə ştatlı əməkdaş kimi, nə də ştatdan kənar əməkdaş olaraq. Dəqiqləşdirməmiz nəticəsində məlum olub ki, onu bir neçə dəfə Natəvan qrupunda keçirilən tədbirlərdə iştirak edən görüblər. Bundan başqa xanımın qeyd etdiyi bütün faktlar onun beyin məhsulundan, təxəyyülündən başqa bir şey deyil. Bir-bir sadalamağa gərək duymuruq, əvvəldən sonra qədər bütün dedikləri uydurmadı. Bu Yazıçılar Birliyinin katibliyində dünən müzakirə olundu bu məsələlərlə bağlı fikir. Amma deyim ki, mənim özüm video söhbətə müəyyən hissələrinə baxdım, mənə dedilər bəzi hissələri, mənə danışdılar. Ümumiyyətlə, açıq görünür ki, bu xanımın danışıqlarında çox təzadlı məqamlar var, bilgisizlik var dedikləri. Ümumiyyətlə, absurddur. Əvvəla Ədalət Əsgəroğlu, rəhmətlik bizim mətbuat xidmətinin rəhbəri işləmiş Ədalət Əsgəroğlu barədə danışır və faktları da əsasən o dövrlə bağlı deyir. Ədalət Əsgəroğlu, Allah rəhmət eləsin, 9 ildən çoxdur ki, vəfat eləyibdir. Və heç ümumiyyətlə o qadın, o xanım mənim yadıma gəlmir. Bəlkə dumanlı hardasa fikirləşsəm yadıma düşər. Və o dövrlə bağlı danışıqları, ümumiyyətlə aradan illər keçib və özünün fantaziyasıdır, 100% onu artırıb danışıb. Çünki orada Çingiz Abdullayevlə mənim aramda dava olması məsələsi. Ümumiyyətlə, o tamam fantaziyadır.
Və o qaldı axırda sonda o danışır o Dədə Qorqud heykəli ilə bağlı. Onu da mən dəqiqləşdirdim və o professor Asif Rüstəmli ilə də danışdım. O hadisə ötən əsrin 90-cı illərin əvvəllərində olub, təxminən ona bənzər hadisə. Əslində o qızın danışdığı kimi də deyil. Və Qəzənfər Paşayevin kitabında da bu məsələ barədə Asif Rüstəmlinin yazdığı məqalə var 1997-ci ildə çıxıb. Və o qız da o vaxt o hadisənin şahidi ola bilməzdi. Sadəcə olaraq o kitabdan onu oxuyub və Asif Rüstəmliyə də deyib ki, mən bu barədə yazmaq istəyirəm, güya sizin göstərdiyiniz bu fəaliyyəti təqdir eləmək istəyirəm. Sonda da mən o axırında da baxanda o qızın deməli 50 dənə qanunlarımıza təklif dəyişikliyi və Qəzənfər Paşayev və Asif Rüstəmliyə ordenlər təklif eləməsi filan. Buradan da elə onun ümumiyyətlə durumu, psixik halı müəyyən olunur. Mən arzu etməzdim ki, hər müraciət edən, hər belə adamın belə şər, şəbədə, şantaj dolu fikirləri özünü ciddi kanal hesab eləyən, ciddi media hesab eləyən qurumlar tərəfindən yayımlansın. Düz indi sosial şəbəkələr müxtəlif bütün mediaya aid özünü media subyekti hesab eləyən çoxlu qurumlar var. Fərdlər özləri də elə ağıllarına nə gəldi danışa bilərlər, amma medianın məsuliyyəti hər halda daha böyükdür. Media belə məsələlərdə bir tərəfli mövqe tutmamalıdır. Çünki indi insanlar arasında da bu dəqiqə kin-kudurlar hətta da çoxalıb, kimisə şərləmək üçün maraqda duranlar var. Media məsuliyyətli olmalıdır. Rəşad müəllim, üzr istəyirəm, biz kanal olaraq bir tərəfli mövqe tutmuruq. Mən həmin xanımdan müsahibədən sonra sizə yığdım yanvarın 13 tarixində, axşam tərəflərində. Siz ancaq telefona cavab vermədiniz ki, sizin də bir mövqeyinizi. Bəli, siz mənim statuslarımı oxuyursunuzsa, mən orada tez-tez yazıram ki, bu telefon zəhləri köhnəlibdir. Çünki mən günün çox hissəsini tədbirlərdə oluram, telefon zəhlərinə cavab verə bilmirəm. Amma WhatsApp-ın mesajlarına, WhatsApp-ın səsli və səssiz yazılı mesajlarına hər zaman cavab verə bilmirəm. Sizin nömrəni mən ola bilsin tanımamışam, amma WhatsApp-la və başqa bizim digər jurnalistlərə də elə deyirəm ki, ən yaxşı əlaqə WhatsApp-ın səsli mesajıdır. Yəni, fikrimi tamamlamaq istəyirəm ki, biz kanal olaraq hər bir vətəndaşın müraciətini dinləməyə hazırıq. Yəni, hər bir vətəndaş obyektivdir, subyektivdir, artıq bu mühakimə nəticəsində ortaya çıxa bilər. Bizim ictimailəşdirmək onu borcumuzdur. Yəni, bu baxımdan biz məsələyə yanaşırıq. Siz o baxımdan yanaşırsınız, mən də o baxımdan yanaşıram ki, indi ən müxtəlif, deməli, düşüncəli olan, özdə səhv düşüncəsi olan, çatışmazlıqları olan, ən müxtəlif belə əsaslandırılmamış fikirlər bildirən hər adam da ciddi media meydan verməməlidir. Mən bu şəkildə düşünürəm. Rəşad müəllim, bayaq qeyd etdiniz ki, xanım burada işləməyib. Mən onu xatırlamıram. Ancaq xanım üzr istəyirəm. Çox detallı şəkildə Yazılar Birliyində çalışan adamların adlarını qeyd edir. Hətta sizin Çingiz Abdullayev ilə mübahisəniz zamanı mühafizəsinin ona dediyi sözləri hamısını qeyd edir. Onlar da hamısı. O halda həmin mühafizəsini necə tanıya bilər? O mühafizəsini ona görə tanıyır ki, mən burada soruşdum. O elə mühafizəçilərlə burada aşağıda olan daha doğrusu bu birinci mərtəbədəki qaraolçularla adlar da çəkdilər. Onlarla tanışılmış və Yazılar Birliyindəki tədbirlərə filanlara gəlib ki, gedənlər çox olur. Bu da çox güman ki, Ədalət Əsgəroğlunun yanına gedib gəlirmiş, bunu deyirlər. Və Ədalət Əsgəroğlu da ola bilər ki, indi bunu hansısa tədbirlərə filana indi yazmaq üçün və yaxud öyrənmək üçün dəvət eləyirmiş. Və dediyim kimi o aradan 9 il keçib. Və 9 ildən sonra, hələ ədalətin vəfatından sonra bu o hadisələri danışır, amma siz ciddi fikir versəz, o məsələn rəhmətlik Yazılar Birliyinin birinci katibi Fikrət Qocaya gah mətbuat katibi deyir, gah Çingiz Abdullayevin özünə mətbuat katibi deyir, gah Abbas Abdulluya deyir. Ümumiyyətlə qarma qarışıq və onun fikirlərində tam bir sərbəst, aydın detallar yoxdur. Mənim haqqımda dediyi ki, mən onu yadıma gəlmir, ola bilər mən ona avalsa
Ədalət Əsgərov onun yanında görmüşəm. Amma deyir ki, mənim qarşımı kəsir, deyib səni irəliləməyə qoymayacaq. O hansı istedadır? Bəli, sizin onun hekayələrini məhv etdiyini də qeyd edir. 40-a yaxın hekayəsinin məhv olduğunu bildirir. Mən ümumiyyətlə, hekayə necə məhv ola bilər ki, əzizim? İndi o dediyim kimi, o onun fantaziyasıdır. Hansı hekayədə o ciddi yazı yazıbsa saytlarda, qəzetlərdə, jurnallarda, nəşrlərdə kimin deyir ki, istedadın qabağını ümumiyyətlə kim ala bilər ki? O mümkünsüz bir şeydir. Sadəcə olaraq deyirəm də bilmirəm. İndi onun o vaxt bura gəlib gedirmiş ədalətdən sonra da indi bəlkə indi daha gəlməyib və yaxud işə götürmək arzusu olub onu işə götürməyiblər deyim. Belə-belə məsələlər danışır. Amma mən dediyim kimi o elə bir epizodik dumanlı şəkildə yadıma gəlir. Mən elə bir elə adam xatırlamıram və heç istedilmədə mən hamı bilir ki, istedad görəndə sevinirəm, istedadlı adama həmişə dəstək olmuşam. İstedadsız adamlara da sadəcə etinasız yanaşmışam. Görükür, ona da etinasız yanaşmışam. Yazısına ilə cümləsinə baxan kimi qabiliyyətinin nə olduğunu bilmişəm deyir, fikir verməmişəm. İndi də o belə mənim haqqımda da, Çingiz Abdullayev haqqında da, digərləri haqqında da belə uydurma danışır. Ümumiyyətlə, o Çingiz Abdullayevlə bağlı dediyi, o yazılar birində ola bilər, Çingiz müəllim indi birdən nəyəsə qəzəblənəndə möhkəm sərt danışır, möhkəm səslə danışır. Bu, onun o özünün uydurması ola bilər ki, Çingiz müəllimin yüksək səslə danışığını dava kimi qələmə verər. Çingiz müəllim dayanır, mənim də yazılar birinin rəhbərliyi də mədəni insanlardır və heç vaxt burada belə hadisələr baş verə bilməz. Sadəcə olaraq dediyim kimi, o qızın ola bilsin ki, xəyalındakı arzuları reallaşmıyor, yazılar ilə bağlı. O burada işləməyə çalışıb alınmayıb. Bəlkə indi bilmirəm, əgər yazıları varsa o deyirsə, amma mən onun yazıları ümumiyyətlə heç təsəvvürümdə yoxdur ki, onun yazıları var. Varsa çap olunsaydı saytlarda filan, əgər istedadlıdırsa biz onu bilərdik. Yəni onun dedikləri hamısı təxəyyül, fantaziyadır. Özdə biraz xəstə təxəyyülün məhsuludur. Bayaq qeyd etdiniz Dədə Qorqud heykəlindən bağlı. Həmin hansı heykəl ki, Çingiz Abdullayev o heykəli heykəltaraşa sifariş verib, həmin məsul yazılar birliyinə təqdim olunanda isə xanımın sözlərinə görə heykəl ortada qalıbdır. O da onun uydurmasıdır. Qəzəfər Paşayev 2000 dollar deyib alıbdır. O hadisə elə olmayıbdır. O barədə 97-ci ildə Qəzəfər Paşayevin kitabında məqalə var, Asif Rüstəmli yazıb. Siz gedin Asif Rüstəmlidən o hadisənin necə olduğunu soruşun. Heç onda o xanımın o 90-cı ilin əvvəlində baş verib. Onda yəqin ki, bu alaca uşaq idi o. Onun nə xəbəri var idi ondan? Yazıçılar bilin sadəcə olaraq mənə Asif Rüstəminin dediyinə görə o heykəl məsələsi onlar təklif eləyib yazıçılar bilinə. Yazıçılar bilinin pulu olmadığına görə almayıbdı. Qəzənfər Paşayev tamam təsadüfən Asif Rüstəmli mənə dedi ki, folklor o vaxt sarayı adlanırdı. Orada bu rəssamın deyəsən anası mı, deyəsən hansısa olarkən təsadüfən Qəzənfər Paşayev orada olub və o heykəli də alıb. İndi də mən bildiyimə görə o heykəli sonra Nizami Muzeyinə, Ədəbiyyat Muzeyinə veriblər. Maraqlıdır, Yaslar Bilinin əgər pulu yoxdursa da o heykəli niyə sifariş verməlidir? Həmin heykəl tərəf həmin vaxtı qızın birinə görə ölüm ayağında. Kim deyir ki o? Siz niyə görə o xəstə təxəyyüllü bir qıza inanırsınız? Burada Çingiz Abdullayev deyir ki, ümumiyyətlə elə hadisə olmayıbdır. Ola bilsin ki, o rəssam o heykəli düzəldib, onu yazıçılar birinə təklif edib, yazıçılar birinə də imkan olmayıb almağa. Sonra da Qəzənfər Paşayev sağ olsun alıbdır da heykəli. İkincisi, o hadisə haqqında da deyirəm, Asif Rüstəminin məqaləsi var, Qəzənfər Paşayev şahiddir. Siz əgər bunu belə araşdırırsınızsa, gedib onlarla araşdırın. Da bu dəxli olmayan adamın hadisə baş verərkən balaca bir uşaq olana bir adamın. Heykəltaraş öz yanından o heykəli necə onu belə deyək düzəldə bilərdi ki, və Qəzənfər Paşayev onu ala bilərdi. Onu bilmirəm axı, onu şeydən Qəzənfər Paşayev. Yəqin ki, ona sifariş verən olubdur. Verən olmayıb yəqin ki, o özü heykəl düzəldi və təklif eləyibdi. Yadçılar Birliyində o qədər gücü olmayıbdı yəqin ki, o vaxtlar. Bu 90-cı illərin əvvəlindən gedir bu söhbət. Bunu da dediyim kimi, Qəzənfər Paşayevin kitabında bu məqalə var, orada onu istəyənlər detallı oxuya bilərlər. Qəzənfər mənim də sağ olsun da heykəli alıb. İndi heykələ də baxmaq istəyənlər, mən Asif Rüstəmli dedi ki, heykəl Nizami Ədəbiyyat Muzeyində yerləşir.
Rəşad müəllim, başqa bir məsələyə toxunmaq istəyirəm. Elə bu günlərdə şair Tural Turan sosial şəbəkə hesabında belə bir açıqlama ilə çıxış etdi ki, mən artıq Yazıçılar Birliyinin üzvlüyündən istifa verirəm və bunu da Yazıçılar Birliyinin rəhbərliyinin yatmaz fəaliyyətinə etiraz olaraq qəbul edin. Elə bu cürdə qeyd etmişdi. Yəni, maraqlıdır ki, Yazıçılar Birliyinin fəaliyyəti niyə üzv olan şair və yazıçılarda bu qədər nifrət doğurur? Həzrim, Yazıçılar Birliyinin ayrı-ayrı kimlərsə əleyhinə deyə bilər, amma Yazıçılar Birliyinin 1500 üzvü var, onun içərisində də Azərbaycanın ən istedadlı yazıçıları, hamısı Yazıçılar Birliyinin üzvüdür. O cümlədən də gənclərin içərisində də istedadlı cavanların hamısı Yazıçılar Birliyinin üzvüdür. Bu Tural Turan 3 il bundan qabaq, onu iki dostu ilə bir yerdə bunlar bir bəyanat vermişlər ki, Yazıçılar Birliyinin qurultayında sədriyə namizədliyimizi vermişdik. Hətta bu 3 nəfər, 3 dost bir ortaq qərara gəlib bir namizəd seçməmişlər sədriyə. Üçü də birdən sədriyə namizəd vermişdi. O vaxt mən onlar barədə fikrimi bildirmişdim ki, əvvəla Yazıçılar Birliyinin rəhbərliyinə, Anar müəllimə, Azərbaycanın dəyərli insanlarına münasibətdə, leksikonda qeyri-etik ifadələr işlətmək insanın özünün nəyin mahiyyətini göstərir. Və bu vaxtdan sonra mən düzü sosial şəbəkədə də Tural Turanı falan onun dostlarını silmişdim və onların da görmürəm onların fikirlərini. Bu günlərdə dedilər, biz yenə Yazıçılar Birliyinin katibliyində baxdıq. Tural Turan özü belə çıxır, istifa verir. Ona görə də biz onu Yazıçılar Birliyinin üzvlüyündən, Gənclər Şurasının üzvlüyündən və eyni zamanda Gənclər Şurasının təklifi ilə o Qobustan dərgisinin redaksiya heyətinin üzvüydü. Oradan da çıxartdıq və onun yerinə də yeni bizim gənc yazarlardan birini deməli götürdük Gənclər Şurasının üzvlüyünə. Tural Turan orada iddialarından biri əvvəl də deyir. İddia eləyir ki, məni xaricə, gəncləri xaricə çıxartmırlar, imkan vermirlər, biz belə-elə. Ümumiyyətlə qeyd edir ki, Yazıçılar Birliyinin fəaliyyəti şəffaf deyil. Prezident tərəfindən ayrılan pulların hara xərcləndiyi bilinmir. O deyir də onu, hansı pulların xərcləndiyi. Yazıçılar Birliyinin xırda bir büdcəsi var, o büdcə də ancaq demək olar ki, əmək haqqına sərf edilir. Bir də 4 il bundan qabaq Yazıçılar Birliyinə vəsait ayrılmışdı, o vəsaitdən də təxminən 100-dən artıq kitab çapı və digər məsələləri onun da ədəbiyyat qəzetində çap olunmuşdu. Bu sadəcə olaraq istəyir ki, deyir ki, Yazıçılar Birliyi mənim xaricdə təbliğ eləsin, mənim kitablarımı filanımı. Əvvəla heç sən öz Azərbaycanında sən hansısa bir şeirlə diqqətdə qalmamısan. İndi axı hansı dövrdür ki, indi istedadın qarşısını almaq olar. İndi mümkünsüz bir şeydir. Əgər sən doğrudan da dəyərli ədəbiyyat nümunəsi şeirlər yaratmışdınsa, sən əlbəttə ki, heç kim səni görməməzliyə vura bilməz. İkincisi, orada mən gördüm o şəkillər falan qoyur, Özbəkistana səfərə gedib, Özbəkistanda indi bu nümayəndə heyətini duz çörəklə belə qarşılayıb eləyiblər. İndi bu fikirləşir ki, doğrudan da bunun şəxsinə görə bunu belə qarşılayıblar və çox-çox arzulayır səfərə getmək. İndi inşallah indi əlbəttə əlaqələri böyüdükcə səfərlərə də gedər. Çünki indi bilirsiniz, səfərlər elədir ki, şəxsi münasibətlərlə çox vaxt yaranır. Yazıçılar Birliyi heç kimi göndərmir səfərə. Türkiyədəki tədbirlərdə görürsən ki, hansı yazıçını tanıyırlarsa, adətən onunla münasibətləri olan yazıçıları dəvət edirlər, onlar da gedirlər. Yəni, Yazıçılar Birliyinin hansısa bir tutaq ki, xüsusi bir ona bir status verə, xaricə yolluya, heç elə şeylər yoxdur. Xüsusən də son illər ümumiyyətlə bu pandemiya ilə bağlı. Onun bir həmkarlarından eyni fikirdə olanlardan biri də bu Gənclər Şurasının iclası vardı Anar müəllim yanında. O da deyir ki, Anar müəllim siz deyin bizi televiziyalara çıxartsınlar. Məktub yazın bizi televiziyalara çıxaq, şeir oxuyaq, məşhurlaşaq. Hamı da orada ironik baxdı onun fikirlərinə. Çünki axı indi hansı dövrdür? İndi sosial şəbəkədə kim istəyir şeir qoyur qulaq asır. Şəhriyar Dilgirani şeir hərdən Facebookda qabaqlar deməli öz şeylərin canlı ifa edirdi. Onlarla adam baxırdı. Amma sən Tural Turan və yaxud onun dostları bir şeir deyin görün bir reaksiya eləyən var. Axı indi kimi məcbur eləyərsən, kimi zorla məşhur şair yazıcı eləmək olar. İndi açıq bir devirdir. İndi bütün sosial şəbəkələr, müxtəlif imkanlar var ki, sən
öz yazını çatdırasan, müxtəlif dillərə tərcüm olun, sənin Azərbaycanda əgər mane olurlarsa sənə, görə sənə bu başqa ölkələrdə, Türkiyədə, nə bilim, sevdiyin Özbəkistanda, başqa ölkələrdə necə qiymət verəcəklər? Bunlar hamısı bilsən cığallıqdır, öz qüsurlarını, öz istedadsızlıqlarını, bəzən öz az zəhmət çəkməyini digərlərində axtarmaqdır. Ümumiyyətlə, Rəşad müəllim, Yalçılar Birliyinin büdcəsi nə qədərdir? İllik vəsait ayrılırmı? Yəni, nə qədər adama buradan maaş verilir? Yəni, bir hesabatlı fəaliyyəti var mı? Qulaq as, bir də dəqiqə, bu mənim də elə indi, məsələn, Yalçılar Birliyinin bu illə bağlı gəmək haqları artırdı, Yalçılar Birliyinin də 10% artıracaq. Bundan bağlı Çingiz Abdullayev maliyyə məsələlərinə o baxır, o deyəndə ki, Yazıçılar Birliyinə ayrılan vəsait nə qədər? Ümumiyyətlə, mən doğrudan da heyrət edirəm. Yazıçılar Birliyinə bir ildə təxminən 700 min manat civarında vəsait ayrılır. Bu vəsait həm Yazıçılar Birliyinin bu strukturunun saxlanmasına, eyni zamanda 5 Yazıçılar Birliyinin bölməsi, Gəncə, Sumqayıt, Qazax deyəsən 5 bölməsinin saxlanması yönəlir. Yəni, cəmi bax 700 min ətrafında demək olar ki, bunun da 90% ancaq əmək haqqıdır. Üstə gəl, Yazıçılar Birliyinin orqanları var. Azərbaycan jurnalı, Ulduz jurnalı, Qobustan jurnalı, Literatur Nazan və Ədəbiyyat qəzeti. Bunlara ayrılan vəsait isə artıq bir neçə ildir ki, əvvəl 2DF, indi isə media agentliyi vasitəsindən ayrılır. O da çox şəffaf rəqəmlərdir. Orada da demək olar ki, ancaq jurnalın ya qəzetin çapı və əmək haqqını özdə çox cüzi maaş alırlar orada, məsələn 250 hətta 300 manat əmək haqqı alırlar orada əməkdaşlar. Bizim özümüz məsələn bir çıxılmaz vəziyyətdə ki, necə eləmək olar ki, heç olmasa bu ədəbi işçilər, burada çalışan yazıçılar normal əmək haqqı alsınlar. Ona görə də bu Yazıçılar Birliyində böyük bir vəsait yoxdur ki, burada milyonlar yoxdur ki, deyəsən ki, bunu kimsə uğurladı filan elədi. Cüzi bir məbləğdir, o da hamısı əmək haqqına gedən məbləğdir. Onlar sadəcə sən çayxana söhbəti, bəzilərinin belə qeybət kimi danışdıqları söhbətdir. O Tural Turan da gərək onu danışmayardı. Çünki bu Tural Turan cavan vaxtı gəlib, yazıçılar birinə üzv eləmişik. Azərbaycan Prezidentinin gənc yazıçılar üçün nəzərdə tutulan təqaüdünü alıb. Təqaüdü alanacaq gəlirdi, özünü belə abırlı bir insan kimi göstərirdi. Təqaüdü alandan sonra başladı üsyankarlığa ki, mən sədr olacağım, eləyəcəm. İndi biraz bilirsiniz, 30 yaşında bir cavanın Yazıçılar Birliyinin sədriyinə o cür iddia eləməsi. Yazıçılar Birliyinin qurultayının keçirilməsini də qeyd edir ki, Yazıçılar Birliyinin qurultayı keçirilməli idi, ancaq buna imkan verilmədi. Yazıçılar Birliyinin qurultayı keçirilməli idi, pandemiya səbəbindən qurultay ləngidi. Qurultay deməli keçən il olası idi, amma deməli keçən il Vaqif Poeziya günlərində anam mənim bir belə bir ideya sürdü ki, irəli ki, qurultay Şuşada keçirilsin. Və belə də qərar gəldi. Yer gəlmişkən deyim ki, o ideya mənim ideyam idi Tural Turan. Mənə Kanal 13-ə müsahibə verir, o müsahibə yayımlanmayıb hələ. Deyib ki, nə, Şuşada keçirilməyə. O Şuşada keçirilməsini, bəli, mən təklif etmişdim, deyib. Necə təklif edir? Yuxuda görüb, ya, harada bilmirəm, mənim xəbərim yoxdur onun. İndi harada təklif edib, amma hər halda bütün Azərbaycan ictimaiyyəti gördü ki, Azərbaycan prezidentinə Şuşada onu Yazıçılar Birliyinin sədri Anar müəllim dedi. Düzdür, ondan əvvəl bir dəfə də mənə demişdi ki, belə bir arzusu var Anar müəllimin. Amma mənim ideyanın özü çox, əlbəttə ki, bəyəndim. Bu bir tarixi hadisə olacaq bu il ki, Azərbaycan yazıçılarının qurultayı, növbəti qurultayı Şuşada keçiriləcək. Vaqif Poeziya günləri vaxtına istəyirlər salınsın ki, orada həm də xaricdən olan qonaqlar da gəlsin. Bütün həm Şuşa arzusunda olan bizim yazıçılar, həm xaricdən bizim çoxlu yazıçılar var ki, arzuluyurlar Şuşaya getmək. Bunların hamısının hesab elə marzusu həyata keçər və həm də bir bizim mədəniyyət paytaxtında Yazıçılar Birliyinin qurultayının olması elə bilirəm ki, bir simvolik, bir dərin bir hadisədir. Elə Tural Turandan bir istatda gətirmək istəyirəm Kanal 13-ə verdiyi müsahibədə. O qeyd edir ki, Yazıçılar Birliyi 44 günlük müharibə ərzində demək olar ki, ordumuza ruh vermədi, heç bir şair yazıçı cəbhə bölgəsinə getmədi. Yəni, ümumiyyətlə də Yazıçılar Birliyinin rəhbərliyinin Rus başlar, Rus pərəstlər olduğunu vurğulayır.
Nə danışırsan, belə şeylər deyir o. Necə yəni bu qədər insafsızlıq olar ki? Əvvəla rus başlı deyəndə indi onu konkret kimi deyir, onu desin. Yazıçılar Birliyi cəbhə vaxtında onlarla belə hadisə var ki, bizim yazıçılarımız, şairlərimiz gediblər əskərlər qarşısında çıxış eləyiblər. İkincisi, Yazıçılar Birliyi Qarabağ müharibəsi barədə birinci ən samballı kitabı çap edib. Qarabağ dastanı kitabı Anar müəllimin təşəbbüsü ilə Qarabağ dastanı 30 ilin həsrəti 44 günün zəfəri adlı kitab elə bizim qələbəmizdən bir müddət sonra çap olundu. O kitabın ideya müəllifi də Anar müəllimi idi. İdeya da nədən ibarət idi? Bizim azad olunmuş torpaqlardan olan yazıçılar öz rayonları haqqında xatirələrini yazmışdılar. Məsələn, xalq yazıçısı Elçin Şuşadan yazmışdır, Hamid Rövşən Qubadlıdan yazmışdır, Seyran Səxavət Füzulidən yazmışdır, Elçin Hüseynbəyli Cəbrayıldan və digər bizim yazıçılarımız. Üstə gəl, Qarabağın tarixi ilə bağlı hörmətli Vilayət Quliyevin, Vasif Quliyevin yazıları, Mehriban Vəzirin Qarabağın tarixi, qadınları məşhur haqqında yazı və Qarabağ haqqında yazılan şiirlər, bu işğal illərində Qarabağla bağlı yazıçıların yazdıqları samballı bir kitabdır. Tural Turan istəyirsə gəlsin, onu verək o kitabı. 44 günlük müharibədə yazıçıların şairlərin cəbhəyə getməməsindən getməməsidir, dedim axı onlarla belə hadisə olubdur və mənim özüm yadımdadır ki, nə qədər bizim yazıçılarımız cəbhə bölgələrində gediblər, amma indi şübhəsiz ki, indi o yazıçılar ön cəbhəyə gedir. Kim idi yazıçılar buraxan? Onlar əsgərlərimizin olduqları o yerlərdə, cəbhə bölgəsinə yaxın yerlərdə, mən özüm dəfələrlə şahidəm ki, olublar, iştirak eləyiblər. Sadəcə olaraq bu indi özü qıraqdan durur, belə danışır. Bu özü də yazmışdı ki, cəbhə başlığında mən gedirəm, nə bilim, döyüşməyə, filana. Sonra mən elə bildim, doğrudan da gedib bu şeydi, bizim müharibədə iştirak eləyib. Sonra məlum oldu ki, yox, alınmayıb, getməyib, filan eləməyib. Biraz bunun danışıqlarında da mən Tural Turanda hiss edirəm ki, belə biraz artırır, eləyir. Sağlam düşüncəli bir insan hesab eləmirəm onu. Və o atdığı adımlar deyil, onun dəlalət eləyir. Rəşad mən bir məsələyə də fikrinizi çəkmək istəyirəm. Diqqət edirsinizsə, Azərbaycanın 2020-ci ildə müharibədə qələbə çalsaq da, ötən il 2021-də də 2022-nin yanvarı başlayandan bəri də yenə biz şəhid veririk. Bu sosial şəbəkədə insanların çox ciddi etirazına səbəb olur ki, sülh müramlıları Qarabağda olduğu halda biz niyə şəhid veririk? Sülh müramlıların ölkədən çıxarılmasını tələb edirlər. Amma bu məsələdə bir ziyalı mövqeyi yoxdur ortada. Baxın, Yazıçılar Birliyinin sədri olaraq, ana ağızda, məsələn, Yazıçılar Birliyinin sədri müavini olaraq, siz niyə bu məsələdə bir səsinizi uzatmışsınız? Əzizim, hansı məsələdə səsimizi uzatmırıq? Hər bir Azərbaycan üçün əhəmiyyətli məsələdə fikir bildiririk. Məsələn, son hadisələr, indi biz Qazaxıstanda başa verən hadisələrdən üzülmüşdük. Qazaxıstan Yazıçılar Birliyinin sədri Uluq Bəy Əs-Dövlətə biz öz acımızı, kədərimizi çatdırdıq və orada da onlar xoş reaksiya verdilər. Sülh məramlar barədə bilirsiniz, Azərbaycan Prezidentinin bu yaxında yerli kivlərə verdiyi müsahibədə fikirlər var. Orada həm sülh məramların gördükləri müəyyən müsbət işlər barədə də danışır. Eyni zamanda tənqidin məqamlar da var. Kim arzulayar ki, bizdə şəhid olsun? Hansı bir yazıçı buna biganə qalar, ağrıya bilər ki? Əlbəttə bizdə yazıçılar ən çox, ən həssas təbəqəsidir. Sadəcə olaraq indi biraz realist olmaq lazımdır. Və indi bu dəqiqə sülh məramların gördükləri işdə də müəyyən məqamlar var ki, indi vacibdir, lazımdır. İndi hər halda zaman lazımdır ki, bu prosesləri tənzimləsin. Zaman lazımdır ki, o psixoloji gərginliklər var, aradan götürülsün. İkincisi, bu sərhədlərin delimitasiyası və gələcək sülh müqaviləsinin imzalanması məsələsi var ki, bunlar olandan sonra biz düşünürük ki, normal şəkildə biz normal qonşuluq şəraitində bu namərd düşmənlə yaşaya biləcəyik. Rəşad müəllim, prezident sülh müramlıların fəaliyyətini müəyyən məqamda təqdir etsə də, ümumiyyətlə, ziyalılar xalqın görən gözü, eşidən qulağı olmalıdır. Bütün problemləri daha çox onlar nəzərimizə işıqlandırmalıdır ki, ziyalının sözü həm də bir işıq satsın bir cəmiyyətimizə. Amma bütün məsələlərdə, məsələ belə deyək ki, ölkədə çox kəskin bahalaşma var. Qiymətlər artır, ərzaqın qiyməti, çörəyin qiyməti, eyni zamanda bu günlərdə artıq ətin qiyməti kəskin bahalaşıb, amma heç bir ziyalı buna reaksiya vermir. Jamo, o arxaik düşüncədir.
Bu o zamanın düşüncəsidir ki, bu bütün yükü ziyalıların üstünə qoymaq. Ümumiyyətlə ziyalı obrazı, ziyalı kimdir? Bunu əvvəllər belə idi ki, tutaq ki, ziyalı sözü etibarlı sözüydü və eşidilən sözüydü. Məhdud informasiyalı cəmiyyət idi. Ona görə ziyalının sözü də böyük reaksiya doğururdu. Əzizim, indi sosial şəbəkələrdə uşaqdan böyüyəcən, ağlı yerində olan, yerində olmayan sizin o günkü müsahibiniz kimi o qədər insanlar var ki, o qədər bir fikir, münasibət bildirirlər ki, burada heç ümumiyyətlə aləm qarışıb bir-birinə. Rəşət müəllim, heç bəzən ziyalı sözü... söz eşidilməz. Yox, eşidilir. Niyə ki? İndi bu dəqiqə ümumiyyətlə ən çox eşidilən bu sosial şəbəkələrdə çox hallanan fikirlərdir. Siz görürsünüz ki, məsələn, hansısa o uşağın başına qapaz vurulması və yaxud məktəb direktoru uşağa qarşı şiddət göstərən məktəb direktoruna ictimai etiraz olan kimi ona o dəqiqə hökumətin də diqqəti yönəlir. Bu mənada indi ziyalı rolunu kimi oynayır? Ziyalı rolunu, bax bu İctimai rəy, xüsusən də sosial şəbəkədə bu kütləviləşmiş ictimai rəy. Amma o, yaranmış boşluğa görə deyil. Amma çünki indi dövran elədi də. Dövran elədi. Sovet vaxtında, məsələn, hə, hamının o cür ümidi var idi ki, ziyalı ancaq sözü deyən budur. İndi uşaqdan böyüyə hərə ağzına gələn sözü danışır və ictimai fikri də yarada bilir. İndi o texnologiyalar filan vasitəsilə. Amma tali yüklü məsələlər barəsində Azərbaycan yazıçılarının deməli fikirləri həmişə etibarlı olub. Yeni mühit, sosial media elə imkan yaradıb ki, indi hər bir sərsəm ideya, hər bir sərsəm düşüncə, hər cür şərşəbədə özünə meydan tapır. Sosial şəbəkədə onsuz da ayrı fərd olaraq hamı deyil. Amma bizim medianın və ciddi medianın məsuliyyəti ondan ibarətdir ki, hər fikri, hər sərsəm ideyanı ciddi mediyaya çıxartmasınlar. Amma indi dedikləriniz əlbəttə ki, polemikadır, müzakirə olunmalı məsələlərdir. Sadəcə olaraq o Tural Turanın o dediklərində də, o qızın dediklərində də hadisələrdən uzaqlıq və məlumatsızlıq. Yox, hadisələrdən uzaqlıq olsa da biz qarşı tərəfi dinləməyə gəlmişiksə, bu artıq o deməkdir ki, uzaqlıq deməkdir. Vaxt yaxşı da, təşəkkür edirəm. Gəlmişik, söhbət edirik. Biz də indi ümumi, bizim jurnalistikanın problemləri bugün hər şeydən çoxdur. Bizim bildiyiniz kimi mətbuat haqqında, media haqqında qanun məsələsi ətrafında da müzakirələr getdi. Yəni, heç mən bu qanun hazırlanmamışdan əvvəl media agentliyinin rəhbərliyinə də demişdim ki, mən təsəvvür edə bilmirəm ki, siz gələcəkdə necə eləyəcəksiniz? Media subyekti kimi nəyə aid eləyəcəksiniz? Məsələn, mənim 4 yaşlı nəvəm İpək Məcidin Instagram səhifəsi var. Paşinyana da Pəkşiyan deyir, maraqlı fikirlər eləyir, cəmaat da rəy yazır. Bu mediadır, yoxsa yox? Bax, ona görə indi sərhədlər o qədər qarışıb ki, biz media subyekti ilə ayrı-ayrı insanların, sosial şəbəkə istifadəçilərinin, blokerlərin, sizin o müsahibiniz kimi o cür adamların fikirlərində qarma-qarışıqlıq bir xaos yaranır. Və dünyanın axırı da bir ingilis şairi deyib ki, dünyanın axırı xaosla gələcək. İndi elə bu xaos dünyanın axırı əlamətlərini göstərir çox dəyər. Amma bütün bunlarda ziyanların bir yükü var, günahı var. Mən yenə də söz yox, yaxşı. Elon Musk'ın günahı yoxdur. Mark Zuckerberg'in günahı yoxdur. Bu texnologiyalar icad edənlər, bunlar hamısı təmiz adamlardır. Bunların hamısı ziyalılardır. Bir çıxıb bahalaşmaya etiraz edirmi? Niyə bahalaşmaya etiraz etmir bir ziyalı çıxıb? Niyə ki, axı sən ziyalı deyəndə o qədər insanlar, bax, mən onu deyirəm ki, sosial şəbəkədə o qədər fikir bildirirlər ki, etirazlarını da bildirirlər ki. Bunun da indi... Sosial şəbəkədə olanlardan demirəm, Rəşad müəllim. Məsələ, bax, bu Seyran Səxavət var Yarsılar Birliyində. Anarınıza başda olmalı. Seyran Səxavət hələ ən çox bildirir. Mən ona müraciət etmiş, zəng etmişdim ona ki, müsahibə üçün, dedi sabah görüşək, amma sonra dedi ki, mən görüşə bilmərəm. Yazıçılar Birliyi, tutaq ki, 3-5 adamdan ibarət deyil də, sosial şəbəkədə, məsələn, müxtəlif yazıçıların mən də fikirlərini görürəm, onlar etirazlarını bildirən də olur, bu məsələlərə soyuqqanlı yanaşan da olur və
qiymət artımını, bahalaşmanın müxtəlif cür qəbul edənlər də var, onları tutaq ki, reallığa uyğunluğunu eləyənlər var. Məsələn, mən şəxsən özüm qazın qiymətinin həddən artıq yüksək olmasından çox narahatam. Həmişə də bunu deyirəm ki, çünki rayonlarda filan da bizim əhalidə mən görürəm də həyat evlərində də rayonda da demək olar ki, hamı o cür evlərdə yaşayır. Ayda 300-400 manata yaxın deməli qaz pulu verməlisən evi isitmək üçün. Bu isə normal əmək haqqı alan hər hansı rayonda yaşayan insanların gücü daxilindədir. Elə də bəziləri olur ki, məsələn odun filan təzədən peçinə üstünlük verirlər, qazdan istifadə eləmirlər. Bu mənada mən məsələn hesab edirəm ki, doğrudan da qazın qiymətləri çox az. Eyni zamanda suyun o vaxtlar məsələn yox. O vaxtlar məsələn suyun qiyməti ilk dəfə atanda mən yazmışdım, orada mənə biraz etirazlar da oldu. Doğrudan mənə gəlir ki, suyun qiyməti həddindən artıq aşağı idi də ilk vaxtlar. Çünki biz evdə yaşayırdıq ki, biri evdə 2 manat ayda su pulu verirdik. Düzdür, ondan sonra indi sürətli bir neçə dəfə bağlaşma getdi. Amma mən elə gəlir ki, qazın qiyməti biraz limiti keçəndən sonra həssiz ağırdır. Qaz çünki limiti də ki, çox sürətlə keçirir. Ona görə qış aylarını az imkanlı təbəqələrin keçməsi bax, belə ağır qazın qiymətləri müqabilində çətindir. Çox sağ olun, Şəxmərim. Təşəkkür edirəm. Sağ olun.